tarix yaradırsınız. Tarix yaratmaq budur. Bilirsiniz nə mənada? Fatimənin amallarını bəşəriyyət başa düşəndə onun övladının formalaşdıracağı düzən formalaşacaq. Fatimənin amallarını, məqsədlərini li yuzhirahu aləddini kulli din bütövlükdə tam olaraq qəbul edilməyə hazır olanda o ki Fatimənin amalı idi. O Fatimənin məqsədi idi. Odur ki, bu məclis kiçik məclisdir, balaca məsciddir. Amma tarixin fövqündə dayanır. Tarix yaradır. Tarixi sizlər yaradacaqsınız. Fatimiyyəllər, Fatimiyyəni tanıyanlar, onun amallarını başa düşənlər. Dünya bugün qətiyyətlə deyirəm, Fatimənin nə istədiyini bilsə bəsidir. Nə istədiyini anlasa. Kim də mənə gülür gülsün, kim də məni bu sözümü qəbul eləmir, eləməsin. Onlar xanım Zəhranın naləsini eşitdilər, eytina etmədilər. Yığışıb gəlmək əvəzinə ki, ay xanım, nə olub, niyə ağlayırsınız, siz sakitləşməyənə qədər biz evimizə dağılışmayacaq. Bunu demək əvəzinə gəldilər Həzrət Əliyə, dedilər ki, Fatimiyə denən ağlamasın. Ağlamasın. Onlar gərək ağlamağın səbəbini tapardılar, onu aradan aparardılar ki, xanım ağlamasın. Dedilər, ay xanım, nə olub, sizi narahat edən nədir? O səbəbi bizə deyin ki, biz o səbəbi aradan aparaq, tək sizə ağlamayın. Amma bunlar onun səsini batırmaq istədilər. Çünki onun səsi onlarda vicdan əzabı yaradırdı. Onlarda vicdan əzabı yaradırdı. Onlar bilirdilər ki, səbəbkar özləridir. Bu nalələrin səbəbkarı özləridir. Həzrət Zəhra iki yerdə ağlayırdı. Ya Bəqi qəbristanında, ya Uhudda. Uhudda gedib Həzrət Həmzənin qəbrinin üstündə oturub ağlayırdı. Həftədə bir dəfə ən azı dillər gedirdi. Həzrət Həmzənin qəbrinin kənarında ağlayırdı. Sanki bir mesaj ötürürdü cəmiyyətə ki, hanı Həmzə kimlər? Hanı Həmzə kimlər? Bu cəmiyyətdə neçə nəfər Həmzə kimi adam var ki, gələ bizi müdafiə eləyə. Gedirdi Bəqidə ağlayırdı, Əli xeymə qurdu orada. O xeymə tarixi bir yerə çevrildi. Beytül Əhzan oldu, hüzün evi, qəm evi. Fatimənin qəm otağı idi. Söz qulaqlara çatmayanda ananın fəryadı axırıncı silahıdır haqqın. Ona görə deyirəm, İmam Hüseynin cəmiyyətindən daha bədbəxt cəmiyyət idi ki, ananın fəryadı qəlbə təsir qoymadısa Fatimə kimi eşqlə dolub daşan ananın. O cəmiyyət qəflətdən oyanmadısa heç. Orada qəm otağı idi, göz yaşı tökürdü. Bir gün qayıtdı evə, Həzrət Əli baxdı, gördü ki, onun da üzü qaralıb, balalarının da İmam Həsənlə İmam Hüseynin. Əli əleyhissalam soruşdu ki, günün altında olmuşsuz, dedilər atacan, Beytül Əhzanı söküblər, dağıdıblar. Yəni ağlamağı da çox görürlər. Şam kimi o xanım bu ümmətin yolunda əridi. Onu başa düşməyərək, başa düşməsək Fatimiyyəni başa düşməyəcək. Onlardan vəfasızlıq gördükcə onlardan üst çevirmirdi. İmam Həsən əleyhissalam deyir, gecə görürdüm, anam dua eləyir, eləmədiyin əlləri dua eləyir, qonşuları dua eləyir, ətrafı dua eləyir. Deyirdim, anacan, heç özümüzü dua eləmədiniz. Buyururdu ki, əvvəl başqaları sonra özümüz. O cəmaat kim? Xanım məsciddə danışdı, o adam dedi ki, cəmaat nə deyir desin, bayaq dediyim kimi. Həzrət Zəhra özünü dolandırdı, cəmaata dedi, nə deyirsiniz? Ay ənsarlar, axı siz böyük adamlar idiniz, siz hörmətli insanlarsınız, nə deyirsiniz? Deyir, ancaq bunu elədilər ki, başlarını aşağı salıb ağladılar, vəssalam. Xanım neçə dəfə xitab elədi, gördü, bir nəfər başını qaldırmadı. Onda xəcalətli halda gəldi evə, evə daxil olanda gördü, Əli oturub, dizlərim qucaqlayıb. O tənha Əli, adamsız Əli. Baxdı, dedi, ya Əbəl Həsən, Əli can, cəmaat məni xar elədi məsciddə.
bugün məsciddə məni xar elədilər. Əli baxdı, dedi ki, Həsbi Allah, ni'məl vəkil. Dedi, Fatimə, Allah mənə bəsdir, Allah bizə bəsdir. Allah bizə kifayətdir. Nəyi var idi Həzrəti Zəhra? Gətirdi, tökdü Əlinin ayağının altına. Bütün abrını, etibarını, hörmətini, izzətini, ümmətin saadəti və Əlinin vilayəti yolunda xərclədi. Tamam, kamil şəkildə xərclədi. Həmişə bu sözü məni yandırır. Elə ki, məscidə gəldi, axırıncı köməyini Əliyə elədi. Deyir, Əlinin qollarını açdılar. İndi istəyirlər evə getsinlər. Evə getməmişdən qabaq dolandı Həzrəti Əlinin başına. Ruhi li ruhi kəlfida və nəfsi li nəfsi kəlviqaya Əbəl Həsən. Dedi, ruhum ruhuva qurban olsun, canım canıva fəda olsun, ya Əbəl Həsən. İn kuntə fi xeyrin, kuntu məək. İn kuntə fi şərrin, kuntu məək. Adamın yoxdur, heç kimin yoxdur, narahat olma. Hər hansı halda olsun, mən səninləm, sənin yanındayam. Sənin Fatimən var. Mənə Peyğəmbər izzət verib. Peyğəmbər hər dəfə məni görəndə ayağa qalxıb mənə təzim elirdi. Neçə ildir hörmət yığmışam, izzət yığmışam. Kovsər nazil olub şəhrinimə, hamısı sənin bir telvə qurban olsun. Hamısı sənin vilayətvə fəda olsun. Hər şeyini fəda elədi. Hər şeyini xərclədi. Axırda dedi ki, mənim işim bitdi. İndi xanımlara dedi, əlimdən tutun, aparım Peyğəmbərin qəbrinə, atam Peyğəmbərin qəbrinə getmək istəyirəm. Qoluna girdilər. Sual verirəm, 18 yaşda xanımın gərək qoluna girsinlər ki, yol getsin. Qoluna girdilər, getdi, yazırlar ki, qəbrə çatınca çox balaca, qısa yolu idi. Neçə dəfə dedi, qoyun məni, əlimi buraxın, oturum, taqətim yoxdur, nəfəsi kəsilirdi, qabırğa ağrısı çox ağırdı. Ümmətin dərdi ilə sinəsi dolu olan Fatimə gəldi Peyğəmbərin qəbrinin üstünə. Elə ki, gözü çataşdı Peyğəmbərin qəbrinə, özün saldı qəbrə, dedi, ya əbəta, rufi əd quvvəti, ata day gücüm tükənib, day qüvvətim qalmayıb, gücüm qalmayıb. Və şəmü təbii ədai, ata düşmənlərimiz cürət tapıblar, bizə dil uzadırlar, bizə şəmatət edirlər. Vəl kəmədu qatili, atacan qəm qüssə mən öldürür, Əlinin qəmi mən öldürür, bu ümmətin qəmi mən öldürür. Elə oradan qayıtdı evə, qayıtdı evə, xanım Zeynəb deyir, gördüm, anam gəldi, o məzlum atam da oturub otaqda, başını qoyub dizinin üstünə. Doğrudan da bu gözyaşları həm də Əlinin məzlumiyyətinədir, o adamsız Əlinin. Ki onun yeganə müdafiəçisi xanım Fatimə-i Zəhradır. Deyir, atam oturub, anam gəldi, üzü qibliyə diyandı. Fatimə bütün işlərini bitirib, hər nəyi var fəda edib, indi deyir, anam gördüm, dua eləyir. Hamımız sevindi ki, anamız şəfa istəyəcək, Allahdan özünə şəfa istəyəcək. Amma deyir, gördüm, dua elədi, əlini qübləyə tutdu, üzü Allahın dərgahına qaldırdı, dedi, Allahummə əccilli vəfati səri'a, ilahi Fatiməni tez öldür. İlahi, sənə and verirəm bu məzlum Əlinin haqqına, tez öldür Fatiməni, mənim taqətim yoxdur Əlini bu vəziyyətdə görüm. Ələ lənətullah ələl qovmiz zalimin, la huvlə və la quvvətə illa billah əl-əliyyil azim.